Bəzi ərzaqların don açıldıqdan sonra yenidən soyuducuya və ya dondurucuya qoyulması sağlamlıq riskləri yaradır. Çox maraqlıdır ki, bir məhsulu, bir ərzaqı, bir yeməyi əgər soyuducudan götürmüsə, ikinci dəfə təkrar onu geri qaytarmaq, soyuducuya qoymaq zərərə çevrilir. Yəni səhhətdə problem yaradır. Maraqlıdır. Təbii ki, həkim Hüseyn Tapik bildirib ki, bu halda qida zəhərlənməsinə səbəb olan bakteriyaların sürətlə çoxalmasına şərait yaradır. Təbii ki, istinad edirəm Demokrat.az-a. Onun məlumatına görə ət, toyuq, balıq məhsulları bu baxımdan ən riskli qida qrupuna daxildir. Bu növ qidalar donu açıldıqdan sonra dərhal bişirilməli və istehlak edilməlidir. Eyni qayda dəniz məhsullarına da aiddir. Kalmar və karideş kimi məhsulların donu açıldıqdan sonra saxlanılması zəhərlənmə ehtimalını artırır. Süd və süd məhsulları da təkrar dondurma prosesinə qarşı həssasdır. Qatıq, pendir, kəsmə və qaymaq kimi məhsulların keyfiyyəti bu zaman ciddi şəkildə pisləşir. Yumurta və tərkibində çiğ yumurta olan soslar, o cümlədən mayonez və kremlər bir dəfə istifadədən sonra çünki mən özüm də soyuducuya qaytarıb geri təkrar qoyuram, yerləşdirirəm. Ona görə dilim də belə topuq vurur. Hazır yeməklər, şorbalar və müxtəlif tərəvəzlər də don açıldıqdan sonra yenidən dondurucuya qoyulmamalıdır. Qida təhlükəsizliyini qorumaq üçün məhsulları ehtiyacı qədər porsiyalara bölüb dondurmaq üçün doğru addım sayılır. Qidaların otaq temperaturunda uzun müddət qalması və xoşa gəlməz nəticələrə yol açır. Ona görə də həmişə evdə biz çalışmalıyıq ki, bütün meyvədir, tərəvəzdir, göyərtilərdir, ətdir, süd məhsullarıdır. Nə qədər bişirəcəksə, məsələn, qablaşdıraq, nə bilim, salavan torbalara qoyaq, su qablar var da soyuducuda yerləşdirilmiş. O qablara yerləşdirək ki, sabah biz ancaq 300 qram ət bişirə bilərik. Əgər ailə böyükdür, təbii ki, 1 kilo, 2 kilo bişirmək olar, amma kiçik ailəsə təbii ki, nəzərdə tutursan 200 qram, 300 qram, yarım kilo. Ona görə hər birisini qablaşdırmaq lazımdır ki, səhhətimizdə və səhhətinizdə problem yaranmasın.